Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzilimiz satışa çıxarılıbdı. Mənzil Xırdalan şəhərində yerləşir. Prospekt yolun 100 metrlik məsafəsində yerləşir bu bina. Yeni tikilidir. Hal-hazırda binanın dəhlizini çəkib sizə göstərirəm. Çox gözəl, səliqəli bir binadır. Binanın altında böyük set market var. Əla bir yerdə yerləşir. Avparka çox yaxın bir ərazidə yerləşir. Marşrut xətləri birbaşa binanın qarşısından işləyir. Məktəbə çox yaxındır, parka yaxındır. 45 kvadrat metrdir. Arendaz kanalına abunə olunun. Hər gün belə gözəl mənzillər çəkib kanalda paylaşırıq. Abunə olunun ki, ilk olaraq sizə məlumat gəlsin. Hərəkət edəyək mənzilin içərisində doğru. Belə bir dəhlizi var. Əla təmirli bir mənzildir. 3-cü etajda yerləşir. Mərtəbəsi əladır, orta mərtəbədir. Qupçası alınıb hazır vəziyyətdə əldədir. Videomuza sonuna qədər baxın. Videonun daxilində dolğun məlumat verəcəm. Təkrar dəhlizini bir də göstərirəm sizə. 45 kvadrat metrdir. 2 otağa peredelik olunub. 43 min manata təklif olunur. Burada yerləşir sanitar qovşaq. Evdə yaşayış var. Hər bir şəraiti var mənzilin. Hər bir şəraiti var. Çox səliqəlidir. Keçəyəm buradan yataq otağına doğru. Gözəl bir yataq otağı var həqiqətən. Əla bir yataq otağı var. Rahatçılıqla bütün əşyalar yerləşibdir bura. Yataq otağından mətbəxə keçid var. Hətta eyvana da keçid var yataq otağından. Belə bir mətbəxi var. Mətbəx meybəli yığılıb hazır vəziyyətdə. Çox gözəl bir təklifdir, həqiqətən əla bir təklifdir. 43 min manat. 43 min manat. Cüzi endirim də etmək mümkündür. 43 min manata təklif olunur. Burada isə yerləşir belə bir qonaq otağı. Kanalımıza abunə olunub videomuzu bəyənməyi unutmayın. Bugünə bu qədər. Sağ olun, salamat qalın.